Demək uşaqlar, bizim dərsimizin adı nədir? Kim deyər? Kim deyər? Yerizan danışım. Kim deyər? Kim? Xəcə buyur, görüm qızım. Və? Aferin. Azərbaycan qaraları, yəni Azərbaycan qaraları uşaqlar 5-ci fəsildədir. Başlıq kimi gedir, amma dərsimiz olur qaralarımız. Əyləş. Uşaqlar, biz bu dərsi dünən keçmişdik, bilirsiniz, eləmi? Biz bu dərsi dünən keçdik, oxuduq da, sonra sual cavab da elədik, tapşırıqlar da elədik. İndi gəlin görən dərsi necə mənimsəmişik? Olar? Yaxşı, mən sizə sual verəcəm. Uşaqlar, Azərbaycanda yerləşən hansı qala adlarını eşitmişsiniz? Azərbaycandan danışıram, ha? Azərbaycanda yerləşən... İdris, buyur, görüm. Yox, yox. Çox xoş yerim. Həmişə deməyəcəm ki, suala dolğun cavab ver, düzgün cavab ver. Hə, biri yox da, indi hamısını say deyirəm. Hansını bilirsən say. Gələrsən, görərsən qalası sonra. Yaxşı, Pəri qalası, Pəri qalası. Əyləş, sonra kim sayar, kim deyər, kim bilir? Aysu, buyur, görüm. Yox, o dedi də, sən demir daha onu. Sən qalalardan say. Sonra hansı qalanın adını işitim sən. Yerləşir Azərbaycanda. Kim? İlahidə görüm. Afərin. Sonra? Sonra qız qalası, sonra? Sonra kim deyər? Məriyəm də görüm. Şuşa qalası, Afərin. Çıraq qalası. Afərin, Çıraq qalası. Yox, Çıraq qala. Sonra bir də aldı, bir qaldı. Sonra? Mayr, buyur. Afərin, afərin. Uşaqlar, bu Çıraq qalasıdır, Əlincə qalasıdır. Ax, biz bunların haqqında dərs keçmişik. Elə mi? Bəs niyə yadınızdan çıxartmışsınız? Elə qalalar yaddan çıxartmışsınız. Özdəki oğlan vardı, dərsin adı nə idi? Əsgər, o təpə idi. Elə mi? Təpəyə çevrilir, əfsanə idi o. Və bu dərsləri biz keçib sıra ilə ardıca gəlmişiksə, dərslər niyə yadınızdan çıxıbdır? Yaxşı. İndi belə bir sual verəcəm sizə. Demək, uşaqlar, bizim yaşadığımız ərazidə qala varmı? Bizim yaşadığımız ərazi haradır, al? Yaşadığımız ərazi. Tam cavab ver, bizim yaşadığımız. Əyləş, əyləş. Demək, öz rayonu adını bilmirsən sən. Sən bilmirsən, adı yaşayırsan. Ay uşaqlar, gəlin görəyin, Ağcabədi rayonunun ərazisində, bizim yaşadığımız ərazi buradır da, qala varmı? Eşitmişsiniz elə bir şey. Hansı qala? Kim deyər? Kim deyər? De görüm, Dəniz, buyur görüm, bizim rayonumuzun. Bizim rayonumuzun ərazisində... Hansı qala uşaqlar? Dediyi, hansı qala? Dünən demişdim, hansı qala? Deyək, qaqa, deyək, deyək, buyur. Boyat kəndində yerləşən? Boyat qalası. Ay, sağ ol. Boyat qalası. Boyat qalası o 1748-ci ildə tikildiyinə görə indi onun ancaq qalıqları qalıb, elə mi? Bunu da bilmək lazımdır. Və? Uşaqlar, bir dənə sual verim sizə. Tapşırıq birinin ağzındadır. Sizcə, qədimdə qalalar hansı məqsədlə tikilirdi? Qədimdə qalaları tikillərmiş, ha? Onlar hansı məqsədlə tikilirmiş? Kim deyər? Məriyəm, buyur, görüm, qızım. Qədimdə qalalar qorunma məqsədi ilə tikilmişdir. Qorunma məqsədi ilə tikilirmiş. Ay, sağ ol. Sonra, necə qorunma məqsədi ilə? Necə? Kim deyər? Kim deyər? Kim? Kim? Bir görün qızım. Keçmişdə düşmüşdə. Qədimdə qalalar nə məqsədlə tikilirdi? Qorunma məqsədi ilə müdafiə məqsədi ilə tikilmişdir. Düşmənlər əgər o tarihə hücum eləsələr, elin gəlinləri, qocaları o qalanın içində yığırdı. Aferin. Düz dedim uşaqlar? Bəli. Siz də belə bilirdinizmi? Bəli. Bəli. Əyləş qızım, sağ ol. Demək, qədimdə qalalar müdafiə məqsədi ilə tikilirdi. Adətən, qalalar ən hündür ərazilərdə, yüksəkliklərdə tikilərdi.
Çünki hündürlükdən düşmənin yaxınlaşdığını bütün ətrafı asanlıqla müşahidə etmək mümkün idi. Təhlükəli vəziyyət yarananda elin qız gəlinini, yaşlıları, uşaqları qalada qoruyurdular. Qalalara yaxınlaşmaq elə də asan olmurdu. Elə mi uşaqlar? Neyinirdilər? Qalada nə atırdılar onların başlarına? Nə atırdılar? Kim deyər? De görüm. Sən de görüm. Təbrizdə görüm. Saydaşların onların başına tökürdülər. Aferin. Niyə tökürdülər Məryəm? Onları qalaya? Onları qalaya daxil olmağa icazə vermədi. Yaxınlaşmağa qoyurdular. Onlar yaxınlaşdısa niyə? Həm də bir də nə tökürdülər uşaqlar? Dedi. Qatran yağı. Qatran. Bəli, qatran yağı tökürdülər. Qatranlar dedikdə bayaqları. Neftin tullantısıdır. Tökürdülər. Onlar özlərini keçmişdə elə müdafiə edirdilər. Əyləş, əyləşin, əyləşin. Yaxşı. Kitabları çıx tez. Kitabları çıx. Ay, sağ ol. Uşaqlar, orada tapşırıq D var. D. Sözlərini kim oxuyar? Kim oxuyar sözlərini? Ay, sən oxu görün, buyur oxu görün. Keçmiş zamanda qalıların tikintisini göz önündə canlandırdı. Bu zaman insanlar hansı çətinliklərlə üzləşə bilərdilər? Ay, sağ ol. Demək, sən də oxu, Mahir. Sən də oxu tapşırıq sözlərini. Keçmiş zamanda qalıların tikintisini göz önündə canlandırdı. Bu zaman insanlar hansı çətinliklərlə üzləşə bilərdilər? Aferin, əyləş. Uşaqlar, yoldaşlarınız D tapşırığının sözlərini oxudular, eləmi? Orada deyildi ki, nə deyildi Məryəm? Nə soruşdular bizdən? Dedi ki, siz bir anlığa gözlərinizi yox, gözlərinizi yumun və beyninizdə canlandırın görək keçmişdə. İnsanlar hansı çətinliklər üzərişir? Aferin, gəlin gözümüzü yumaq uşaqlar. Hamımız gözümüzü yumaqmı? Yumun gözümüzü. Gözümüzü yumaq. Bir fikirləşin bir anlığa. Mən sakit duracağım. Fikirləşin. Canlandırın gözünüzün qarşısında. Canlandırın, canlandırın. Canlandıra bildik? Canlandıra bildik? Kim deyir? Kim cavab verir? Kim istəyir? Hamı istəyir, elə mi? Məryəm, buyur qızım. Keçmişdə heç bir texniki vasitə yox idi. Ona görə də insanlar sırasıyla düzülərmiş, daşları bir-bir ötürə-ötürə hər şeyi əllə və araba ilə daşıyıblar. Belə ağır zəhmət hesabına tikilən qalalarımız bizim Mənəvi sərvətlərimiz. Hə, uşaqlar. İndi Məryəm dedi, sonra kim deyə bilər? Kim deyə bilər? Kim? İdris deyə bilərsən? Buyur. İnsanlar... Keçmişdə. Keçmişdə insanlar... Qaraları dikmək üçün? Qaraları dikmək üçün bir-birləri ilə daş ötürə-ötürə çətinliklərlə ev düzəldirilir. Ev yoxsa qala? Qala düzəldirilir. Niyə belə əziyyət çəkirdilər? Kim deyə? De görüm ilə. Əldə görüm. Niyə əziyyət çəkirdilər? Onda texniki vasitə yox idi. Aferin. Demək üçün texniki vasitələr yox idi. Sonra krallar yox idi. Elə mi uşaqlar? Düzdür mü dəli? Sən fikrimizi, uşaqların fikrini cəmləşdi görüm. Aferin. De görüm. Məlim. O vaxtı qədimdə heç bir texniki vasitə yox idi. İnsanlar hər şeyi öz zəhmətləri ilə ağır əl nəticəsində həmin qalaları tikirdilər. Bəli, tikirdilər. Ona görə də uşaqlar, görün, o qalaları doğrudan da bizim təbii zərbətlərimizi qorumaq lazımdır. Elə əyləş, sağ ol qızım. Çox sağ ol uşaqlar. Dolğun düzgün cavablarınıza görə. İndi mən siz dediklərinizin hamısını nə eləməliyəm? İmumiləşdirirəm. Diqqətlə qulaq asın. Keçmişdə qalaları tikmək üçün heç bir texniki vasitə yox idi. Daşları kəsən aparat, onları dağların başına daşımaq üçün yük maşınları, tikindi materiallarını yuxarı daşımaq üçün qaldırıcı kranlar, bunların heç birinin olmadığı şəraitdə insanlar belə əziyyətli qalalar tikib bizə yadigar qoyublar.
İnsanlar 1000 metrlərlə, İdris sən 100 dedin, 1000 metrlərlə məsafəyə hər şeyi əl və arabalarla daşıyıblar. Belə ağır zəhmət hesabına tikilən qalalarımız bizim mənəvi sərvətimizdir. Bugün tikilən hündür mərtəbəli binaların tikintisi ilə qalalarımızın tikintisini müqayisə etsək, görərik ki, keçmişdə insanlarımız nə qədər ağır əl əməkdən istifadə ediblər. Bəli, bu da bizim sualımızın cavabıdır.